Adao TV iştirakçıları və əziz tələbələr, növbəti onlayn dərsimizi Adao TV-də davam etdiririk. Bizim tədris etdiyimiz kurs, əczaçılıq ikinci kurs Azərbaycan qrupu sektorudur və bugün bizim dərsimiz funksional diagnostika üçün istifadə edilən tibbi cihazlardır. Hər şeydən əvvəl mən sizi müqəddəs Ramazan bayramı münasibətlə təbrik edirəm və həmçinin bir neçə ay bundan əvvəl əldə etdiyimiz böyük qələbə münasibətilə təbrik edirəm. Hər kəsə uzun ömür, can sağlığı arz edirəm. Dərsimizə davam edirik. Funksional diagnostika cihazları nədir? Bildiyiniz kimi, müasir dövrdə diagnostikanın çox böyük əhəmiyyəti var və xəstəliklərin müalicəsində patologiyanın tez və dəqiq diagnostikasının aşkar edilməsi, diagnostikanın təyin edilməsi aktual bir məsələdir və bu müayinənin həyata keçirilməsi hər vaxt getdikcə, tibb elmi inkişaf etdikcə, tibbi texnologiya inkişaf etdikcə irəliləyir və müasir innovativ texnologiyalar sayəsində çox dəqiq, həssas və mükəmməl diagnostika cihazları yaradılmışdır. Diagnostika cihazlarının ən mühüm əhəmiyyət kəsb edəni təbii ki, insanların orqan və toxumalarının funksiyalarının diagnostika edilməsidir. Çünki funksional diagnostika hər şeydən əvvəl insan orqanimində baş verən patologiyaların hələ morfoloji dəyişikliyə keçməmişdən əvvəl təbii ki, çox zaman funksional pozğunluqlar yaranır və bu funksional pozğunluqların vaxtında və dəqiq, düzgün olaraq təyin edilməsi müalicənin müvəffəqiyyətli təşkilinə çox böyük təkan verir və eyni zamanda müalicənin səmərəli aparılmasında mühüm rol oynayır. Bu baxımdan bu funksional parametrlərin ölçülməsi, qeyd edilməsi, yadda saxlanması, müəyyən cihazlar və aparatlar vasitəsilə, avadanlıqların köməyi ilə aparılır və burada əsas məsələ aşkarlanma, ölçmə, yəni patologiyanın aşkar edilməsi, anomaliyaların aşkar edilməsi, ölçmə, yəni müəyyən deyək ki, parametrlərə müqayisəsi aldığımız nəticələrin qeyd etmə, yəni ki, registrasiya, bu qeyd etmə həm informasiya daşıyıcılarından elektron informasiya daşıyıcıları, həm kağız daşıyıcılar üzərində həyata keçirilir və yadda saxlama bu kompüterlərin və digər hallarda, deyək ki, yaddaş cihazlarının yaddaşına verilərək müəyyən, deyək ki, toplumların yaranması üçün xidmət edir. Burada bioelektrik, biomagnet istilik, optik, taktil, luminesent, biokimyəvi, radiasiya və digər siqnalların qəbul edilməsi əsasında funksional diagnostikanı aparmaq mümkündür. Yəni, bu siqnalların hər biri həm insan bədəni tərəfindən, həm də cihazlar tərəfindən deyək ki, yaranan bəzi deyək ki, parametrlərin ölçülməsi eyni zamanda diagnostikanın vaxtında və düzgün əvvəldə qeyd etdiyim kimi aparılmasına imkan verir. Funksional diagnostika bir neçə üsullar vardır burada. Əsasən sistemləşdirilib və bu nomenklaturaya ilk əvvəl ürək damar sistemi funksiyalarının deyək ki, diagnostikası üçün, onların ölçülməsi üçün lazım olan üsullar, məsələ, birinci elektrokardiografiya, ikinci vektor kardiografiya, bunların hər birinin üzərində biz dayanacağıq, fonokardiografiya və təzyiqin ölçülməsi tonometriyadır. Qan dövranı funksiyalarının pozğunluqlarını reografiya adlanan üsulla və reograflar vasitəsilə həyata keçirilir. Yeri gəlmişkən, bu üsulların hər birinin aparılması üçün tətbiq edilən cihazların da adları üsula uyğun şəkildə elektrokardioqraf, vektorkardioqraf, fonokardioqraf və tonometr adlı
təzyiq ölçən cihazlar vasitəsilə həyata keçirilir. Sinir və əzələ sistemi funksiyalarının pozğunluqlarını enselografiya mərkəzi sinir sisteminin baş beyin deyək ki, fəaliyyətinin funksional pozğunluqlarını qeydə alan üsul və enselograflar bu cihazın adıdır. Elektromiografiya bu əzələ aktivliyinin funksiyalarının yoxlanılması və qeyd edilməsi üçün elektromiografiya üsulu və elektromiograflar mövcuddur, istehsal edilib. Növbəti sistem xarici tənəffüs sistemidir. Bu da mühüm funksional əhəmiyyət kəsb edən bir sistemdir. Bunların birincisi spirografiya, ağciyərlərin həyat tutumu, yəni ağciyərlərin qaz tutumunu ölçən bir üsuldur. Spirograflar isə həmin o cihazın adlarıdır. Və pulmonografiya adlı üsuldur və bu üsulun təbii ki, pulmonografiyada çox müxtəlif cihazlar istifadə edilir. O cümlədən adi ənənəvi rentgen aparatları cihazlarından tutmuş, indiki hal-hazırda tətbiq edilən kompüter tomografiyası, maqnit rezonans tomografiyası, doplerografiya, sonografiya və s. bu kimi ultrasəs müayinələrindən də istifadə edərək deyək ki, ağciyərlərin funksional pozğunluqlarını diaqnoz etmək və onu müəyyənləşdirmək mümkündür. Ürək-damar sistemi funksiyalarının diaqnostik yoxlanması üçün tətbiq olunan cihazlardan elektrokardiografiya üzərində dayanaq. Bu üsul miokardın verdiyi elektrik aktivliyinin ürək fəaliyyəti dövrünün bütün müddəti ərzində bu aktivliyin ürək əzələsində yayılmasını göstərir. Yəni, əgər normalda ürək əzələsində heç bir patologiya yoxdursa, deyək ki, bu elektrik impulslarının, yəni cihaz tərəfindən verilən elektrik impulslarının ürək əzələsində yayılma sürəti normal parametrlər üzrə davam edir. Yox, əgər ürəkdə hər hansı bir funksional pozğunluqlar və yaxud morfoloji patologiyalar yaranıbsa, təbii ki, burada həmin o toxumanın elektrik keçiriciliyi aşağı düşür və bu elektrik keçiriciliyin aşağı düşməsi deyək ki, bu keçiriciliyin müxtəlifliyinə, yəni deyək ki, amplitudasının dəyişməsinə səbəb olur ki, bu da deyək ki, orada hər hansı bir patologiyanın və ya funksional pozğunluğun diaqnozunda əsas rol oynayır. Elektrik miokardının elektrik aktivliyinin qrafik yazısına elektrokardiogramma deyilir. Bizim hər birimiz təbii ki, uzun müddətdə bu metod, bu üsul istifadə edilir və ənənəvi elektrokardiograf üsulları, cihazları bizim yadımızdadır və bunların hər birindən çıxan kağız lentlərdə olan qrafik yazıları həkimlər deyək ki, müəyyən metod üzrə oxuya bilir və bu oxunma nəticəsində də deyək ki, ürəkdə baş verən funksional və ya morfoloji dəyişikliklər deyək ki, qeyd edilə bilir. Bu üsul vasitəsilə ürək fəaliyyətinin tezliyi və ritmikliyi qeyd edilir. Bu zaman aritmiya, stenokardiya, sonra ürək əzələsinin gücdən düşməsinə səbəb olan hipertrofiyalar, yəni ürək əzələsinin yüksək arterial təzyiqin qarşısında deyək ki, əzələnin böyük genişlənməsi, əzələ kütləsinin artması və nəhayət son nəticə etibarilə deyək ki, bu hipertrofiyadan sonra yaranan ən deyək ki, qorxulusu təbii ki, dekompensasiya proseslərinin yaranmasıdır ki, bu zaman artıq böyümüş ürək əzələlərin yığılma gücü aşağı düşür, yəni onların divarı nazilir və ürək bir növ torba halında artıq öhdəsinə düşən deyək ki, motor funksiyasını, yəni qanın orqan və toxumlara qovulması funksiyasını və ya qanın qəbul edilməsi funksiyasını tam yerinə yetirə bilmir. Bu, ürəyin işemik xəstəliyindən sonra baş verən ağırlaşmalardır və təbii ki, bu işemik xəstəlik də ürəyin taz damarları vasitəsilə qidalanmasının pozulmasıdır və bunun nəticəsində də müxtəlif fəsadlar, o cümlədən mikroinfarktlar, geniş sahəli infarktlar və s. meydana çıxa bilir.
Yəni elektrokardioqrafiya vasitəsi ilə biz artıq ürəyin mükəmməl bir şəkildə funksional pozğunluqlarını, morfoloji pozğunluqlarını öyrənə bilirik. Bu gördüyünüz deyək ki cihaz elektrokardioqrafdır və müasir elektrokardioqraf sayıla bilir. Bunlar həm informasiyanı, alınan informasiyanı deyək ki, həm elektron daşıyıcılar vasitəsilə disklərə, həm də kağız lentlərə qrafik qələmlər vasitəsilə ötürə bilirlər. Yəni ənənəvi olaraq bu üsul istifadə edilir. Elektrokardioqraflar şəkildən gördüyünüz kimi burada bir qədər aydın görünmür, lakin orada var. Deyək ki, o sorucular vasitəsilə bədənin ürək ətrafındakı nahiyələrə yerləşdirilir elektrodlar və digər elektrodlar isə ayaq və bilək deyək ki, nahiyələrinə birləşdirilir və beləliklə alınan elektrik cərəyanının bədənin müxtəlif nahiyələrində, o cümlədən ürəkdə keçiriciliyinin artıq yoxlanması üçün bir şərait yaranır. Bu cihazlar elektrodların sayından asılı olaraq 1, 2, 3, 4 və 6 kanallı olurlar. Yəni bu kanallar həmin o elektrodların deyək ki, çox kanallı cihazlar yaratmasına səbəb olur və beləliklə çox kanallı cihazlar vasitəsilə daha dəqiq və mükəmməl olaraq ürəyin deyək ki, biopotensialları və deyək ki, digər parametrləri kağız və elektron daşıyıcılarında qeydiyyatdan keçirilə bilir. Elektrokardioqraflar portativ və stasionar şəkildə buraxırlar. Yəni, portativ elektrokardioqraflar hər biri, deyək ki, insan tərəfindən daşına bilir. Onlar təcili yardım ekipajlarında siz görəsiniz yəqin ki, deməli, yüngül bir şəkildə deyək ki, yaradılmış bir cihazlardır. Stasionarlar isə palatada yerləşdirilən, klinikalarda, palatalarda yerləşdirilən elektrokardioqraflardır ki, bunlarla daha geniş imkanlara malik olan elektrokardioqraflardır. İkinci üsul vektor kardioqrafiyadır. Bu üsuldan istifadə edərək ürəyin elektrik aktivliyinin qeydiyyatı və bütün ürək fəallığı dövründə elektrik sahəsinin ölçülərini və istiqamətini təyin etmək mümkün olur. Vektor kardioqrafiya elektrokardioqrafiyanın bir növ deyək ki bir növ həmin tip olan üsullardan biridir və burada artıq daha irəli gedərək ürəyin elektrik aktivliyini qeydiyyatı bütün dövr ərzində, yəni sistola, diastola, pauza dövrlərində elektrik sahələrinin, yəni yaranan elektrik sahələrinin ölçülərini təsbit edir və həm də eyni zamanda bu elektrik sahələrinin yayılma istiqamətini təyin etmək mümkün olur. Tibbi klinikalarda vektor kardioqrafiyasının tətbiqi ürək miokardının hipertrofiyası və miokard infarktı barədə dəqiq məlumatlar almağa imkan verir. Vektor kardioqrafiyası cihazı fərqli cihazdır, yəni o elektrokardioqraflardan fərqlidir və onların da klinikalarda, hazırda müasir klinikalarda istifadəsi geniş şəkildə təşəkkül tapmışdır. Üçüncü üsul fonokardioqrafiyadır. Bu üsul ürəkdə yaranan ürək deyək ki, materi belə deyək də işlənməsi və onların ürək çikilləri, dövrləri zamanı yaranan səslərdə gələn dəyişikliklər, səslərdə olan dəyişikliklər vasitəsilə onların orada yaranan səslərin və küylərin qeydiyyatı aparılır. Sonra ürək işinin, ürək qapaqlarının vaxtında açılıb qapanması diaqnoz edilir və bu açılıb qapanma ürək qapaqları arasından axan maye axınının hərəkətinin verdiyi səsə, dalğa səsinə, fluktuasiya səsinə və s. əsaslanaraq deyək ki, bu mükəmməl cihaz elektrofonoqrafiya adlanan bir deyək ki, fonokardioqrafiya adlanan bir üsulun həyata keçirməyə imkan verir. Gördüyünüz şəkildə gördüyünüz müasir elektrofonoqrafiya cihazıdır. Gördüyünüz kimi burada deyək ki, yenə elektrodlardan istifadə edilir və eyni zamanda bir dənə deyək ki, həkimin əlində olan elektrod vasitəsilə ürəyin müxtəlif bədənin müxtəlif nahiyələrindən
elektrik cereyanının ötürülməsi həyata keçirə bilir. Təbii ki, bu, bunların işi, işini aparmaq üçün mütəxəssislər müəyyən kurslar keçirirlər, müəyyən deyək ki, təkmilləşmə kursları keçirir və bu mükəmməl cihazların idarə edilməsi məsələsi təbii ki, həm də mükəmməl savada mühüm praktikaya malik olan ixtisaslı mütəxəssislər tərəfindən həyata keçirilir. Gördüyünüz kimi burada monitor var. Monitorlar müxtəlif cihazlarda olduğu kimi elektrofonokardiografiya cihazında da ürəkdə baş verən çox parametrli display var burada. Yəni ürəkdə baş verən ürəyin bir neçə parametrlərini eyni zamanda diaqnostikasını və görünüşünü, vizual görünüşünü təmin edir. Üçüncü üsul tonometriyadır. Ürəkdə, daha doğrusu orqanizmdə qan dövranının, qan basıncının miqdarının deyək ki, şiddətini göstərmək üçün olan bir üsuldur. Tonometriya üsulla arterial təzyiqi ölçülür və onun qeyd edilməsi həyata keçirilir. Bu cihazların sadəsi, yəni əvvəl ənənəvi olanlar sfiqmo monometrlər adlanırdı. Bunlar sfiqmo monometrləri kompleks cihazlardır. Onun İçərisində deyək ki, orada membranlı deyək ki, monometr və civəli olan deyək ki, manometrlərə bölünürlər. Civəllər nisbətən köhnə cihazlardır, amma kifayət qədər dəqiq ölçən cihazlar idi. İndiki cihazlar da yenə əqrəbli, deyək ki, öz dizayn baxımından müxtəlif şəkildə dizayn edilmiş və eyni zamanda müasir hal-hazırda deyək ki, rəqəmsal texnologiya ilə işləyən və rəqəmli displeylərə malik olan müxtəlif tonometrlər mövcuddur. Bu tonometrlər müxtəlif ölçüdə olur. Məsələ, biləkdə qoyula bilir bu tonometrlər, sonra bazı oynağında və s. deyək ki, bu yerlərdən təzyiqin ölçülməsi, arteriya təzyiqin ölçülməsi həyata keçirilir. Sfiqmo manometrlər deyək ki, avtomatik hava nasoslarından ibarət ola bilir. Müasirlər, orada elektrik mühərriki vasitəsilə, hava, kompressor vasitəsilə hava nasosu deyək ki, hava vurur və bu zaman deyək ki, müxtəlif təzyiq yaradılır və bu təzyiq nəticəsində biləkdən və yaxud da ki, bazı oynağından keçən qanın hərəkəti tam dayandırılır və sonra yavaş-yavaş deyək ki, oradan hava buraxılaraq ilk deyək ki, arterial maksimum təzyiqin vurduğu, yəni qanın artıq damardan keçməyə başladığı vaxt və nəticə itibarilə sonda artıq o, deyək ki, damardan tamamilə rahat bir şəkildə qanın keçməsi isə minimal təzyiqi, arterial təzyiqi göstərir. Və bu prinsipi əsasında da bütün bu tonometriya cihazları istehsal olunur və deyək ki, dizayn edilir. Gördüyünüz tonometrik cihaz bilək deyək ki, üçün olan cihazdır. Bunu biləkdə yerləndirmək mümkün nisbətən portativdir və gördüyünüz kimi burada təkcə arterial təzyiq yox, venoz təzyiqi, o cümlədən deyək ki, ürək ritmlərinin sayını göstərir və eyni zamanda bu mükəmməl bir şəkildə həm də əldə daşına bilir, deyək ki, rahat bir şəkildə ondan istifadə etmək mümkün olur. Bu gördüyünüz ənənəvi sfiqmo manometrlərdir, gördüyünüz kimi manometr var, burada stetofon endoskopdan istifadə edilir və bu stetofon endoskop deyək ki, həkim tərəfindən damardan keçən ilk porsiya və son porsiya qanın səsinin duyulması, fluktasiyanın duyulması, axının duyulması üçün deyək ki, bu fonendoskop cihazından istifadə edilir. Kompleks şəkildə bu tonometr artıq istehsal edilir və müəyyən artıq aptek şəbəkələrində və digər yerlərdə bu məhsul alına bilir. Hazırda arterial təzyiqin ürək vurğularının ölçülməsi üçün rəqəmsal ölçü cihazları dediyim kimi tez və dəqiq olaraq sistolik və diastolik təzyiqi ölçürlər və bunlar müxtəlif şirkətlərin istehsalı olan belə cihazlar, aparatlar çox dəqiq olaraq təzyiqi və nəbzi ölçmək üçün müasir deyək ki, cihaz şəklində istehsal edilir. Məsələ,
deyək ki, Yaponiyanın yaydı kampaniyası arteriya təzyiqi və nəbzi ölçmək üçün müasir tonometrlər deyək ki, istehsal edirlər və bu tonometrlər çox dəqiqliklə və düzgün olaraq arterial təzyiqi, venoz təzyiqi, sonra nəbzin miqdarını və s. ölçə bilir. Bu tonometrlər 20-280 mm civə sütunu arasında təzyiqi və 40-200 mm zərbə arasında deyək ki, bu nəbzi ölçə bilir. Sonra qan dövranı funksiyalarının digər növlərinin ölçmək üçün istifadə edilən üsullar var. Bunlar reografiya adlanır. Bu üsuldan orqanların, toxumaların və bədənin ayrı-ayrı hissələrinin qan dolğunluğunu səviyyəsi müəyyənləşdirir. Nə üçün lazımdır bizə qan dolğunluğu səviyyəsi? Təbii ki, orqan və toxumaları qidalandıran qan qan dövranında olan qanın orqan və toxumalara tam bir şəkildə çatdırılması məsələsi bir sıra hallarda deyək ki, aktual bir əhəmiyyət kəsb edir və ona görə də burada qan dolğunluğu səviyyəsinin deyək ki, onların elektrik müqavimətində yaranan dəyişikliyin ölçülməsi ilə bu üsul həyata keçirilir. Bu necə baş verir? Əgər tutaq ki, orqan və toxuma qanla dolğun bir olduğu halda onun elektrik keçiriciliyi bir deyək ki, parametrlə təyin edilirsə, müəyyən səviyyədə olan parametrlə təyin edilirsə, müəyyən qan dolğunluğuna malik olmayan və ya kifayət qədər nataman qan dolğunluğu olan orqan və toxumanın elektrik keçiriciliyi artıq başqa şəkildə özünü bürüzə verir və beləliklə həm arterial və venoz qan dövranları sistemində, o cümlədən kollateral əzələ sistemində orqanizmin digər nahiyələrində deyək ki, qan dövranının funksional dəyişikliklərini xüsusilə də ayaqlarda tutaq ki, venoz genişlənmələr zamanı, ayaqların qan dolğunluğunun ölçülməsi və digər orqanların hansı ki, deyək ki, orqanizmdə müəyyən patologiyalar törədə bilir, qanın həm artıqlığı, həm əksikliyi, qan təzyiqinin və ya dolğunluğun artıq və əksikliyi normadan kənarda olarsa, təbii ki, burada müəyyən patologiyalar yarana bilər. Ona görə də bu patologiyaların diaqnostikasında reografiya üsulu mühüm əhəmiyyət kəsb edir. Reografiyanın müxtəlif növləri vardır. Bu üsul çox geniş yayılmış və həm də geniş istifadə edilən bir üsuldur. Burada baş beynin reografiyası üsuluna reoensefalografiya deyilir və cihaza deyək ki, münasib olaraq reoensefalograf adlanır. Ağciyərlərin reografiyasına reopulmonografiya adlanır bu üsul, deyək ki, ağciyərlərin qan dolğunluğunu ölçülməsi. Ürəyin reografiyası, yəni ürəyin taz damarları və ya ümumiyyətlə ürək boşluğunda qan dolğunluğunun mədəcik və qulaqçıqlarda qan dolğunluğunun ölçülməsi isə reokardiografiya adlanır. Qaraciyərin reografiyası, reohepatografiya, yəni qaraciyər, deyək ki, qan dolğunluğunun ölçən üsul, gözlərin reografiyası isə reo-oftalmografiya adlanır. Deməli, bu yuxarı və aşağı ətrafların reografiyası isə, bayaq dediyim kimi, venoz durğunluğunu xüsusilə ayaqlarda, aşağı ətraflarda, deyək ki, qollarda və s. bunlar reo-vazografiya adlanır. Yəni, venoz-varikoz genişlənmələrinin ölçülməsi, miqdarının təyin edilməsi, mərhələlərinin, stadiyalarının təyin edilməsi, müalicənin hansı dövrdə başlanmasının təyin edilməsi və s. reografiya üsullarının tətbiqindən sonra çox asanlaşır və bununla da müvəffəqiyyətli müalicənin əsası qoyulmuş olur. Baş beynin fəaliyyəti haqqında lazımi informasiyanı almaq üçün 8-16-32 kanallı elektroensefalograflardan istifadə edilir. Bu elektroensefalograflar baş beynin son dövr ərzində, bilirsiniz ki, müasir dövrdə insanların həm psixi, həm fiziki yüklənməsi, həm deyək ki, emosional yüklənməsi çox geniş yayılıb və demək olar ki, əksər insanlarda bu funksional dəyişilmələr, atklaniya, yəni funksional yayıntılar mümkündür. Ona görə də
Bu məsələlər insanların psixi sağlamlığında nəzarətin artırılması üçün intellektual və psixoemosional güclənmə, həyat ritminin yüksəlməsi, istehsalat və məişətdə baş verən stres halları məcbur edir ki, biz deyək ki, mərkəzi sinir sisteminin fəaliyyəti haqqında geniş hər tərəfli informasiyanı həmişə əldə edə bilək. Bu baxımdan elektroensefaloqraflar istifadə edilir və insanların ali sinir fəaliyyətində olan deyək ki, dərk etmə, diqqət, sonra yaddaş, zəka və psixomotorikanın müayinəsinin aparmaq mümkün olur. Yəni bu üsul vasitə mükəmməl bir üsuldur. Yəni onun deyək ki, müəyyən sinir strukturlarında və ürək fəaliyyətində də biomaqnetizm öyrənmək üçün neuromaqnetizm və baş beyin funksiyalarının zəif gücə malik maqnit təsirlərinin tətbiqinə əsaslanan üsullar və aparatlar üzərində işləndir. Hazırda deyək ki, daha mükəmməl olaraq neuromaqnetizm üsullarının kəşf edilməsi və onun üzərində cihazların yaradılması üzərində işlənilir. Maqnitoensefaloqramma vasitəsilə ali sinir fəaliyyəti haqqında vacib informasiyalar əldə etmək mümkündür. Yenə də bu cihazlar müxtəlif deyək ki, sistem və müxtəlif deyək ki, belə deyək ki, sinir sisteminə yardımcı fəaliyyətdə özünü göstərən sistemlərin də fəaliyyəti haqqında informasiya almaq mümkün olur. Elektromiografiya üsulunda skelet əzəllərinin funksional vəziyyətini öyrənmək üçün onlarda yaranan elektrik potensiallarının qeydiyyatına əsaslanan üsuldur. Elektromiografiya vasitəsilə orqanizmin hərəkət sisteminin reflektor reaksiyaları öyrənilir. Yəni o reflektor reaksiyalar hansı ki sinir reseptorları ona qıcığa cavab verir. O cümlədən periferik və neuromotor aparatın, həmçinin periferik sinir sisteminin və əzəllərinin profilaktik diagnostikası yerinə yetirilir. Yəni burada artıq həm orqanizm deyək ki, periferik sinir sisteminin həm də əzəllərin sinir təchizatının səviyyəsi yoxlanılır, öyrənilir və sinir periferik sinir sistemi və digər əzəllərin patologiyalarının diagnostikası yerinə yetirilir. Tənəffüs sistemi orqanlarının diagnostik müayinəsi üçün istifadə edilən üsullara biz aid edə bilərik spiroqrafiya üsulunu. Bu üsulla oksigen istehlakının həzmi, sürəti və xarici tənəffüs parametrlərini təyin etmək mümkün olur. Nə deməkdir bu? Təbii ki, spiroqrafiyalar vasitəsilə ağciyərlərin həyat tutumu deyilən, deyək ki, bir üsul öyrənilir. Bu həyat tutumu nə deməkdir? Ağciyərlərdə nə qədər hava yerləşməsi, yəni ağciyərlərin inkişafından asılı olur. Təbii ki, bu yaşla əlaqədar ola bilər. Deyək ki, uşaqlarda başqa, deyək ki, yetkin insanlarda, yaşlılarda başqa cür ola bilir. Lakin bunlara baxmayaraq, normada ağciyərlər kifayət qədər böyük hava tutumuna malik olmalıdır. Burada həm də fiziki işlərin, sonra deyək ki, orqanizmin məşqlərin və idman deyək ki, fəaliyyətinin, təmiz hava gəzintilərinin və s. çox böyük faydası və xeyri var. Ona görə də ağciyərlərin həyat tutumu ilk növbədə ona görə lazımdır ki, ağciyərlər nə qədər böyük hava tutumuna malik olarsa, təbii ki, orqanizmin oksigen təchizatı da o qədər yüksəlir və yüksələn oksigen təchizatı fonunda təbii ki, orqanizmdə maddələr mübadiləsi, metabolizm və digər oksidləşmə reaksiyaları daha sürətlə gedə bilir. Burada həm də spiroqraflar vasitəsilə tənəffüs tezliyi, ağciyər ventilyasiyasının həcmi, yəni ağciyər havalandırılmasının həcmi, dəqiqədə miqdarı və s. kimi deyək ki, vaxt parametrləri təyin edilə bilir. Bu vaxt parametrlərinin təyin edilməsi də çox böyük üstünlüyə malikdir, çünki reflektor olaraq ağciyər hərəkətlərinin və yaxud da ki, qanda karbon qazının miqdarının deyək ki, normaya qayıtması və normadan artıq olması nəticəsində bildiyiniz kimi tənəffüs refleksləri yaranır və bu da onların deyək ki, məşq və müəyyən qədər yuxarıda dediyim fiziki işlə inkişaf etmiş orqanizm üçün üstün göstəricilər deməkdir. Pulmonografiya adlanan ikinci üsulda ağciyərlərin lokal yerli müayinəsi üçün akustik üsuldur.
tənəffüs prosesi zamanı ağciyərlər müxtəlif nahiyələrinin dəyişmə amplitudası qeyd edilir. Bu pulmonografiya sadə fonendoskoplardan tutmuş çox mürəkkəb deyək ki, diagnostik cihazlar vasitəsilə təyin etmək mümkün olur və pulmonografiya vasitəsilə, bu üsul vasitəsilə ağciyərlərdə baş verən müxtəlif patologiyalar, ağciyərlər bronxlarda və ağciyər paylarında olan müxtəlif iltihablar, tutulmalar, eksudat yığıntıları və s. pulmonografiya vasitəsilə təyin etmək mümkün olur. Pulmonografiyanı çox müxtəlif cihazlar vasitəsilə həyata keçirilir və ayaq dediyim kimi adi fonendoskopdan tutmuş deyək ki, çox mürəkkəb və müasir cihazlar vasitəsilə pulmonografiya həyata keçirilə bilir. Bax, bu gördüyünüz spirografdır. Spirograf ağciyərlərin hava tutumunu təyin etmək üçün təşkil edilən bir cihazdır. Gördüyünüz kimi pasiyent, yəni xəstə dərindən nəfəs alaraq deyək ki, havanı həmin cihaza üfürür və beləliklə orada deyək ki, cihaz vasitəsilə dəqiq olaraq ağciyərin hava tutumunu təyin etmək mümkün olur. Mükəmməl bir üsuldur, təbii ki, həmişə istifadə edilən bir üsuldur. Ağciyərlərin patologiyasında bu üsulu tətbiq etmədən ötüşmək mümkün deyil. Çünki ağciyər boşluqlu orqandır, onun əsas vəzifəsi kifayət miqdarda oksigenin alıb orqanizmi təmin etməkdir. Bu, əgər mümkün olmasa, təbii ki, burada bunun ardında bir sıra deyək ki, fəsadlar törənə bilir. Pulmonografiya deyək ki, üç cihazları üç qrupa bölünür. Birinci, ağciyərlərin inteqral yoxlaması üçün metatest, bronxometatest bu cihazların adlarıdır. Barometatest, spirograf, oksispirograf, pneumotahometr, gördüyünüz kimi, adından da bildiyiniz kimi, pneumotahometr hətta tənəffüs sürətini ölçür, tənəffüsün dəqiqədə sürətini, barometatest, məsələ, deyək ki, ağciyərlərdə yaranan təzyiqi ölçə bilir, spirograf, bayaq dediyimiz kimi, ağciyərin həcmini, onun hava tutumunu, həyat tutumunu ölçür, bronxometatest, bronxların, deyək ki, müxtəlif funksional pozuntularını və s. bu kimi, deyək ki, adından göründüyü kimi üsullar və cihazlar mövcuddur. İkinci növ cihazlar qaz təhlili cihazlardır. Bu, qaz təhlili aparmaq üçün olan qaz analizatorlardır. Bu, qaz dedikdə biz nəfəslə alınan qazların analizi, yəni ki, ətraf mühitdə biz nəfəslə aldığımız qazın analizi və eyni zamanda verilən, ağciyərlərdən verilən, deyək ki, nəfəsin, havanın tərkibinin ölçülməsi. Təbii ki, burada biz nəfəs alırıq ki, oksigeni mənimsəyək və nəfəs verdikdə artıq o oksigenin miqdarı bizim ağciyərlərimizin fəaliyyətinin, deyək ki, fəaliyyətindən asılı olaraq müəyyən parametrlər daxilində dəyişə bilir. Nə qədər oksigen çox orqanizm tərəfindən istehlak edilibsə, təbii ki, ağciyərlər, alveollar, hava tutumu da daxil olmaqla, alveolların ümumi səthi daxil olmaqla, deyək ki, orqanizmin məşq, idman, fiziki iş, gəzinti və s. bu kimi inkişaf edici, etdirici faktorların daha doğrusu nəticəsində ağciyərlərdə oksigenin istehlakı güclənir və nə qədər güclü olsa təbii ki, bir o qədər bizə onun xeyri var. Lokal yoxlamalar üçün cihazlar fonopulmonograf və fonopulmonoskop adlanır. Bunlar ağciyərin ayrı-ayrı sağ və sol paylarında tutaq ki, aşağı-yuxarı paylarında, bronxlarda, deyək ki, traxeyalarda və s. bu kimi deyək ki, funksiyaları yoxlamaq üçün tətbiq edilən cihazlardır. Bu gördüyünüz ağciyərin pulmonografiya vasitəsilə, rentgen vasitəsilə deyək ki, əldə edilən magnet rezonans tomografiyası vasitəsilə əldə edilən bir şəkildir. Burada da gördüyünüz kimi traxeyaların, bronxların aydın şəkildə görünüşü nəzərə çarpır. Digər tərəfdə bir qədər fərqli, düzdür, burada daxili orqanlarda düşüb, ürək və s. orada öz yerini göstərir. Amma yenə də burada, yəni həkim təbii ki, əsl pulmonoloq buradakı
vəziyyəti tam dəqiqliklə oxuyub və izah edə bilir. Topik diagnostika üçün istifadə olunan üsullar hansılardır? Bunlar topik diagnostika izotoplar vasitəsilə həyata keçirilən müayinələrdir. Hazırda, hal-hazırda indiki vaxtda müayinələrin 75-80% və daha çox bəlkə də diagnozlar şualanma üsullarının kömək ilə aparılır. Bu üsullara hansılara aiddir? Bunlar deyək ki, klassik rentgenologiya, kompüter rentgen və magnet rezonans tomoqrafiyası, ultrasəs yoxlamaları və radionukleid diagnostikası aiddir. Yəni, bunlar gördüyünüz kimi çox geniş spektrdə fəaliyyət göstərən cihazlar qrupudur və bu cihazlarsız təbii ki, biz indi hal-hazırda, indiki günümüzdə biz bunlarsız ötüşə bilmirik. Çox dəqiq diagnoz, çox düzgün diagnozların qoyulması, hətta orqanizmin bir növ oxunması, çox mükəmməl və detallı bir şəkildə oxunması bu cihazlar vasitəsilə həyata keçirilir. Ona görə də bu cihazların satışı tibbi əmtəşünaslıq bazarında çox yüksək səviyyədə həyata keçirilir və burada təqribən bu aparatların qiyməti, satış qiyməti, yəni indiki hal-hazırda deyək ki, hərəkət, satış hərəkəti təqribən 12 milyard dollara çatır. İndi bəlkə daha çoxdur bu ədəbiyyat ola bilər ki, 5-6 il bundan əvvəl ədəbiyyat ola bilər və beləliklə bu ümumi tibbi texnika satışının qiymət baxımından, maliyyə baxımından 40%-ni təşkil edir. Doğrudan da bahalı cihazlardır, həm rentgen aparatları, həm magnet, deyək ki, kompüter tomoqrafiyası, magnet rezonans tomoqrafiyası çox, deyək ki, qiymət tutumlu bir cihazlardır. Radiologiya və şüa diagnostikası insanların və heyvanların orqan sistemlərində patoloji və normal dəyişikliklərin öyrənilməsi məqsədilə həyata keçirilir və o cümlədən xəstəliklərin təfriqi diagnozunu, yəni xəstəliklərin bir-birindən fərqləndirilməsi, oxşar əlamətlərə, oxşar patoloji sindromlara malik olan xəstəliklərin bir-birindən fərqləndirilməsi üçün deyək ki, radiologiya və şüa diagnostikasından istifadə edilir. Şüa diagnostikasına aşağıdakı üsullar aiddir. Birinci, rentgeno diagnostika, buna deyirlər rentgenologiya. Rentgeno diagnostika rentgen şüaları vasitəsilə aparılır. Aşağıda biz onun üzərində dayanacağıq. Radionukleid nüvə diagnostikası, ultrasəs diagnostikası, magnet rezonans diagnostikası və tibbi termografiya. İstiliklə görür, termograf cihazları vasitəsilə əzələnin ümumiyyətlə orqanizmin dərinliklərində olan patologiyanın seçilməsi, görülməsidir. Rentgen diagnostikası üçün olan üsul və aparatlar hansılardır? Birincisi, sadə rentgen aparatlarıdır. Bunlar bu diagnostika vasitəsilə orqanizmdə müxtəlif orqan və toxuma sistemlərinin quruluşu və funksional spesifikliyi öyrənilir və beləliklə, bu şualar hansı ki insan və heyvan bədənindən keçə bilir və keçdikdə həmin toxumalardan hansı prinsip burada əsas rol oynayır? Rentgen şuaları keçdikdə, deyək ki, müxtəlif toxumaların sıxlığından asılı olaraq onlara müxtəlif intensivlikdə həmin o şualar keçə bilir. Yəni, belə deyək, sirayət edib keçə bilir. Və beləliklə, bu keyfiyyət və kəmiyyət dəyişikliklərinə əsaslanan bir üsuldur və bu da rentgen plyonkalarında, ənənəvi rentgen plyonkalarında təsbit edilir və beləliklə biz görürük ki, rentgen plyonkalarında hansı orqan toxumalardan şua çox keçibsə rentgen plyonkasında həmin o plyonkada olan səthi aktiv deyək ki, şua foto elementləri yəni şu işığa həssas fotoelement çəkilmiş plyonkalarda həmin o yumşaq toxumaların proyeksiyası tünd, bərk toxumaların sümüyün və digər deyək ki, bərk vətərin, qığırdağın və s. proyeksiyası isə daha açıq şəkildə orada öz əksini tapır. Və beləliklə orada deyək ki, insan skeletinin və yaxud orqan və toxumanın bir növ proyeksiyası alınır. Rentgen şualanması 1895-ci ildə Alman alimi William Rentgen tərəfindən kəşf edilmiş və fransız fiziki Henri Becquerel tərəfindən bu şuaların tətbiqi təbii radioaktivliyi kəşf edilmişdir. Yəni, təbii radioaktivlik nəticəsində də elə həmin o şualar şirayət etmə gücünə malikdir.
Rengi şuaları şualanan elektromanyet spektrində gamma və ultrabənövşə şualar arasında yer tutur. Bu spektrdə həm gamma və ultrabənövşə şualar arasındadır. Və kvantlar axını olmaqla saniyədə, yəni fotonlar axınıdır bunlar. Bu hissəciklər saniyədə 300 min kilometr hərəkət etmək qabiliyyətinə malik. Yəni işıq sürətinə bərabər bir sürətlə hərəkət etmək qabiliyyətinə malikdir. Rentgen şualanması sürətli elektronların atomların elektrik sahəsində tutularaq saxlanması və atomların daxili təbəqələrinin yenidən qurulması perestroykası nəticəsində yaranır. Yəni rentgen şualanması sürətlə axan elektronların rentgen borularında yaranan elektrik sahəsində tormozlanması, yəni tutulması nəticəsində orada deyək ki, atomar quruluşun dəyişməsi baş verir və beləliklə bunlar işıltı effektlərinin yaranması, rentgen işıltılarının yaranması və elektronların deyək ki, izotop şəklində axınını təşkil edir. İonlaşdırıcı şualanma mənbəyi kimi radiologiyada rentgen boruları, yəni bu deyək ki, bu şuaları verən rentgen boruları, radioaktiv nükleitlər və yüklü hissəciklərin sürətləndiriciləri, yəni belə deyək ki, sinkrofazatronlar tətbiq edilir. Bunlar nisbətən miniatür sinkrofazatronlardır və bunlar bu şey, deyək ki, elektronların sürətləndirilməsini və hərəkət istiqamətini müəyyənləşdirməyə imkan verir. İonlaşdırıcı şualanma mənbəyi kimi bunu dedik. Rentgen şualanması tibbdə tətbiqi həm diaqnostik, həm də müalicə məqsədlə tətbiq olunur. Bunların aşağıdakı xüsusiyyətlərinə əsaslanır bu üsul. Bədəndən və müxtəlif predmetlərdən keçmə qabiliyyətinə əsaslanır. İkinci, işıltı, yəni fluoresensiya yaratmaq və müxtəlif kimyəvi birləşmələr aşkarlanmasında sink, sulfid, kadmium, valiframat, kalsium kristallarının və s. istifadə edilir. Yəni, bu immunist deyək ki, tətbiqi söhbət gedir, yəni orqanizmdə yox, deyək ki, başqa obyektlərdə, subyektlərdə bunun tətbiqi nəzərdə tutulur. Sonra, üçüncü, fotokimyəvi təsirlərə malik olmaq xüsusiyyəti ilə fotoqrafiya təbəqələrinin, yəni plyonkaların qaralmasına səbəb olur ki, bu da rentgen şəkillərinin çıxarılmasının əsasını təşkil edir. Bu üsul mükəmməl bir üsuldur. Yəni, çox tibbdə rentgen şualanması, rentgen üsulu kimi mən deyərdim ki, fayda verən ikinci bir üsul bəlkə də az-az olar və rentgen şualanması vasitəsilə artıq orqanizm daxili orqanlarda gedən proseslərin öyrənilməsi, sümük sınıqları, sümük patologiyaları, sınıqların bərpası, ortopediya, stomatologiya, hər sahədə artıq deməli, bildiyiniz kimi tomografiyanın özü rentgen şualarının artıq elə bir tip sahəsi, elə bir tip deyək ki, tətbiq sahəsi yoxdur ki, orada bu şua diaqnostikasından istifadə edilməsin. Dördüncü, fizioloji və patoloji dəyişiklik yaradaraq orqanlara və toxumalara bioloji təsir edir. Bu, onun mənfi xüsusiyyəti təbii ki, geniş istifadə edilir. Bu nəyə əsaslanır? Düzdür. Normal toxumaya da o dağıdıcı təsir göstərə bilir, amma onkoloji şiş hüceyrələrinə şua hüceyrələrinin, yəni şuaların, yəni şua fotonlar, iyonların, iyonlaşmış şuaların daha doğrusu təsiri öldürücüdür və dağıdıcı təsir edir və beləliklə seçici olaraq şua diaqnostikasında deyək ki, onkologiya olan orqan və toxumaları şualandırırlar. Yəni, təbii ki, burada dozalaşmaya çox böyük fikir verilir, əhəmiyyət verilir. Burada indi belədir ki, həm də sağlam toxuma ziyan görə bilir, lakin buna baxmayaraq əsas bizdə o məqsəd ondan ibarətdir ki, xəstədə olan onkoloji hüceyrələr məhv edilsin. Yəni, şua vasitəsilə bunlar məhv etmək mümkündür. Bu da onun faydalı tərəfi, yəni müalicəvi faydalı tərəfi. Düzdür. Orqanizmə təsir edir, şua xəstəliyinin ümumi fonunu yarada bilir və s. Amma yenə də çox böyük əhəmiyyət kəsb edir ki, bu müalicə işinə xidmət edir. Sonra 5-ci, ətraf mühitin atom və molekulları şualanma enerjisi verməklə onlarda iyonlaşma təsiri yaradır. Yəni ki, təbii ki, ətraf mühitdə biz uzun müddət rentgen şualanması olan otaqda və s. digər yerlərdə o qədər də deyək ki, qalmamalıyıq. Çünki burada bildiyiniz kimi radioaktiv necə ki,
atom bombaları patlayarken de etraf mühitdə nə qədər radiasiya yaranır, o cümlədən də rentgen şüalarının da radiasiya vermə qabiliyyəti vardır. Bu baxımdan xəstələrə diagnoz qoymaq üçün, bu müayinələrdən keçmək üçün müəyyən vaxt dövrlərində həmin o müayinələri təkrarlamaq tövsiyə edilir. Yəni ki, tutaq ki, 6 aydan bir ya 1 ildən bir deyək ki, rentgendən keçmək haqqında tövsiyələr verilir. Rentgen müayinələri iki qrupa bölür. Birinci, ənənəvi rentgen müayinələri, onlar rentgenografiya, bildiyiniz ki, obyektin şəkili rentgen plyonkasında şualanma nəticəsində köçürülür ora. Bu zaman xəstə orqan, toxuma və yaxud xəstə insan, pasiyent rentgen borusu ilə, yəni rentgen şualandırıcısı ilə plyonka arasında, yəni rentgen plyonkası arasında yerləşdirilir və beləliklə onun əksi həmin o plyonkada aşkarlanıb, deyək ki, təsbit edilə bilir. İkinci rentgenoskopiya, burada obyektin şəkili fluoresent effektə malik ekran üzərində alınır. Bu da rentgen televiziyası deyilən xüsusi, deyək ki, qurğularda canlandırılır və görülür. Fluoroqrafiya, burada şəkilin fluoresent ekrandan kiçik formalarını foto plyonkalara keçməsi əsasında yaradılır, məsələn, ağciyərlərin fluoroqrafiyası ildən-ilə görsün ki, keçirilir. Ayrı-ayrı yerlərdə bu, deyək ki, məhdud sahələrin rentgenidir. Başqa bir şey deyil. Ənənəvi olmayan rentgen müayinələri. Bu, köhnə rentgen, deyək ki, müayinələri idi biz dediyimiz. Bizim vaxtımızda da var idi, indi də var. İkinci, ənənəvi olmayan, indiki rentgen müayinələri. Rentgen televiziya görünüşü, bu şəkil elektron optik çevrilmələr üzərində monitora verilir. Yəni, rentgen cihazı vasitəsilə yaranan proyeksiya elektrik cərəyanına çevrilir və verilir ekranlara. Ekranlarda təzədən həmin o elektrik cərəyanı ekranda olan foto həssas, deyək ki, örtüyü bombardman edərək orada o proyeksiyanın yaranmasına səbəb olur və beləliklə biz teleekranda həmin o rentgenin deyək ki, nəticəsini görürük, o proyeksiyanın nəticəsini görürük. Burada üstünlük odur ki, xəstələrə xidmət edən personala daha az miqdarda şualanma vahidi düşür. Yəni, o qədər də təmasda olmur, çünki bu bir qədər, deyək ki, kənar bir yerdə aparılır və sadəcə həkim, deyək ki, monitor qarşısında o proseduranı izləyə bilir. Elektrorentgenografiya, buna kserografiya da deyil, rentgen şəkillərinin yarım keçirir təbəqələr, oradan isə kağızlara köçürülməsidir. Bu zaman, deyək ki, təsvirlər adi kağıza da köçürülə bilir. Yəni, bu da bir üsuldur. Sonra digital, rəqəmsal rentgenografiya, şəkillərin rəqəmsal üsulla alınmasıdır. Bu üsulun əsasının üstünlükləri fotoproseslərə və rentgen fotoplyonkalarına olan ehtiyacın aradan qalxmasıdır. Yəni, burada artıq həm də digital, rəqəmsal informasiyalar uzun müddət saxlanıla bilir və burada lent şua yüklənməsi adi, deyək ki, rentgen plyonkalarından 10 dəfələrlə az, daha az olur. Yəni, bu da nisbətən təhlükəsiz bir üsuldur. Rəqəmsal texnologiyalarla, deyək ki, o gördüyünüz kompüter tomoqrafiyasıdır və gördüyünüz kimi burada tomoqraf cihazıdır. Tomoqraf cihazına yerləşdirilən xəstədir və belə deyək ki, hərəkət edən xərək vasitəsilə xəstənin o cihaza yerləşdirilməsi həyata keçirilir. Burada onu deyim ki, bu hissədə deyək ki, rentgen başlıqları vardır və biz onun indi üzərində dayanacağıq və o başlıqlar vasitəsilə xəstənin bütün hər tərəfdən, bütün rakuslardan deyək ki, rentgen çəkilişi həyata keçirilir. Və beləliklə, toxumaların dəqiq yoxlanması həyata keçirilir. Kompüter tomoqrafiyası prinsipal olaraq yenidir və universal rentgen müayinəsidir. Bu, həm rentgen, həm də kompüter sisteminin birləşməsidir. Onun kömək ilə bədənin bütün hissələri, orqanlar, bu orqanların vəziyyəti, forması, böyüklüyü, səthinin və kəsim səthinin vəziyyəti, orqanların strukturu, tərkibi təyin olunur. O cümlədən, burada bir sıra funksiyalar və bədəndə olan qan dövranının vəziyyəti də aydınlaşdırıla bilir. Yəni, daha irəli gedərək artıq funksional xüsusiyyətləri də təyin edə bilir kompüter tomoqrafiyası. Bundan əlavə müxtəlif kəsimli orqanlarda toxunaraq
rentgen şuaların yönlendirilmesi yolunda rentgen şekilleri alınır ve kompüterde işlenip hazırlanmasına esaslanır. Bu üsulda demek ki, organizm müxtəlif kəsiklərə, yəni məcazi mənada deyirəm bu kəsiklərə bölünə bilir. Həkim tərəfindən tutaq ki, istənilən sayda kəsiklərə bölünə bilir və bu kəsiklərdə olan rentgen proyeksiyaları, yəni rentgen müayinələri artıq heç bir gizli yer qalmadan, orqan və toxumada, orqanində heç bir gizli yer qalmadan tamamilə yoxlanmağa imkan verir. Deyək ki, bu zaman xəstə, bax, o, bayaq göstərdiyim kimi, mən ora qayıdım. Bax, bu şəkildə detektorun içərisində yerləşdirilir. Bu detektordur, bu hissə. Yəni, buradan artıq rentgen başlıqları vardır. Bu başlıqlar bir və ya bir neçə dənə ola bilir. Və bu başlıqlar xəstənin bütün ətrafı boyu 360 dərəcə bucaq altında xəstəni bütün rakurslardan işıqlandıra bilir, yəni ki, şualandıra bilir və beləliklə heç bir orqanın arxasında, kölgəsində və yaxud da ki, altında, üstündə qalan bir patologiyanı orada tapmaq mümkün deyil. Yəni, bütün patologiyalar orada aşkarlanır və detallı şəkildə belə bir informasiyanın əldə edilməsinə səbəb olur. Təbii ki, bax, bu hərəkət edən xərəkdir, bu hərəkət edən xərək vasitəsidir. Həm baş nahiyyəsinin, həm deyək ki, başdan biraz aşağı göz nahiyyəsini, burun nahiyyəsini, ağız, boyun, döş qəfəsi, qarın boşluğu və düz ayaqların ucuna qədər nə qədər istəyirsiniz o hissələri həkimin artıq, deyək ki, tənzimlənməsi əsasında lazım olan nahiyyələrin bütün proyeksiyalarını əldə etmək olur və eyni zamanda bütün rakurslardan, yəni bütün bucaq altında olan çəkilişlərdə artıq bu xəstənin gizli bir yer qalmır ki, orada patologiya olsun. Sonra, rentgen diagnostikasının aparılması üçün hansı cihazlar istifadə edilir, ona baxaq. Stasionar rentgen diagnostikası cihazları var. Bunlar çox planlı, ümumi təyinatlı rentgen diagnostikası cihazlarıdır. Və bir də var, ixtisaslaşmış sahə üzrə olan cihazlar. Məsələn, angiografiya, damarların mammografiya, məsələn, südvəzlərin rentgenologiyasını aparmaq üçün və deyək ki, ginekologiyada olan deyək ki, digər rentgen, ixtisaslaşmış rentgen aparatları və s. İkincisi, bunlar stasionar rentgen diagnostika cihazlarıdır. İkinci, xəstəxana palatası üçün nəzərdə tutulan və daşına bilən rentgen diagnostika cihazlarıdır. Bunlar həm palata üçün nəzərdə tutulur, həm də bayaq dediyim kimi portativ, yəni daşına bilən deyək ki, rentgen diagnostika cihazlar. Onlar cərrahiyyə sarğı broklarında ağır xəstələrin müayinəsi üçün istifadə edilir və əhəmiyyətli dərəcədə onları manevr xüsusiyyəti vardır. Belə ki, onu bir yerdən başqa yerə aparmaq, götürmək, daşımaq mümkündür. Üçüncü, səhra və gəmi rentgen diagnostika cihazları əsasən hərbi məqsədlərlə istifadə edilir. Orduda səhra şəraitində deyək ki, hospitalların və gəmi hospitallarında bunlardan istifadə edilir. Və flüoroqraflar stasionar və daşınan şəkildə mövcuddur. Bunlar, deyək ki, müxtəlif flüoroqraflar vardır. Xırda ölçülü, orta ölçülü, iri ölçülü hissələri müayinə edən portativ flüoroqraflar vardır ki, bunlar da çox, deyək ki, böyük praktiki tətbiq sahəsinə malikdirlər. Tomoqraflar nədir? Quruluşundan asılı olaraq 3 tiplidir. Ənənəvi rentgen tomoqrafiyası üçün, ayrıca rentgen cihazından ibarət olan tomoqraflar, yəni zavod istehsalıdır. Burada həm o tomoqrafın tərkibində rentgen cihazı var, istehsal olunur zavodda, həm də ona qoşulmuş kompüter texnologiyası, ekranlar, monitor, başlıqlar, digər deyək ki, işlək hissələr və s. Prosessorlar və s. İkincisi, adi rentgen cihazlarına tomografiya qurğusu əlavə etmək mümkün olur. Yəni, elə bir cihazlar da vardır ki, ona tomografiya qurğusu rentgen cihazına qoşulur və belə bir cihaz yaradılır, kompleks. Və kompüter tomografları, artıq bunlar kompüter sistemləri ilə işləyən tomografiya cihazlardır. Yəni, iyonlaşmış iyonlar vasitəsilə müayinə aparan cihazlardır. Alınan proyeksiyanın vəziyyətindən sonra tomoqraflar aşağıdakı
əlavələrə aid edilir. Eninə kəsmək yolla insan bədəninin en nahiyələrini doğrayaraq baxan, belə deyək, məcazi də olsa, uzunluğa kəsimlə müayinə edən tomoqraflar, yəni insan bədəninin uzunluğa və obyektin panorama şəklində müayinəsini həyata keçirən tomoqraflar, yəni panorama, yəni fəzada vəziyyəti şəklində onu tomografiyadan keçirən cihazlar vardır. Növbəti diagnostika, radionivə diagnostikasıdır. Bunun əsasını orqan və sistemlərdə baş verən patologiyanı radionukleitlər və radiofarmasevtik preparatların kömək ilə aşkarlamaqdan ibarətdir. Bunun mənası ondan ibarət ki, qana vurulan həmin o radionukleitlər və ya radio deyək ki, farmasevtik preparatlar, xüsusi preparatlar qan vasitəsilə orqan və toxumaların ən ucqar nöqtələrinə, ən gizli nöqtələrinə gedir və sonradan onları biz deyək ki, o maddələrin aşkarlanması həssaslığı yüksək olduğuna görə bunların proyeksiyasının nəticəsində də biz orqan və toxumada olan patologiyaları görə bilirik. Yəni orada harada tutulma var, harada deyək ki, nekroz var, harada deyək ki, infarkt ocaqları var və s. Radionukleit diagnostikası əsasında nüvə maqnit rezonans prosesləri və adjasirik preparatların çeşidlərinin o deyək ki, o dərmanlara o müayinəyə cəlb edilməsi dayanır. Bu üsul vasitəsilə başqa texniki imkanları olmayan, texniki üsulların imkanları olmayan sahələrdə ürəyin, baş beynin, qaraciyərin və başqa orqanların metabolizmini və funksional durumunu yoxlamaq mümkündür. Növbəti ultrasəs diagnostikasıdır. Bu da bildiyiniz kimi ultrasəs dalğaları vasitəsilə orqan və toxumaların deyək ki, müayinəsidir. Burada həmin o ultrasəs dalğaları vasitəsilə orqanizmin vəziyyəti, forması, böyüklüyü, strukturu və hərəkətin patologiyası ocaqları distant olaraq təyin etmək olur. Yüksək keçiriciyə malikdir ultrasəs dalğaları, ultralokasiya prinsipinə əsaslanır. Yəni, həmin səs gedir, orqan və toxumaya dəyib, qayıdır, yenidən cihaz tərəfindən qəbul edilir və burada qayıdan şuanın artıq hansı intensivliklə qayıtması nəticəsində biz bilirik ki, hansı orqan və toxumada hansı proses gedir. Məsələ, tutaq ki, iltihab prosesi gedirsə, oradan qayıdan səs dalğası tamam fərqli bir intensivliklə qayıdır. Başqa normal toxumadan fərqli bir intensivliklə qayıdır. Yəni, bu baxımdan, bu prinsip əsasında işləyir. Budur, ultrasəs diagnostikası düzdür. Burada var, bir neçə növləri var. Ekografiya var, bir ölçülü müayinədir bu. Sonografiya, yəni bir ölçülü səslə. Sonografiya iki ölçülü, yəni dupleks sonografiyası adlanır. Ultrasəs effektinin skanerlə oxunması, yəni müasir bir üsuldur. Dopplerografiya. Hərəkət edən obyektin, məsələ, qan dövranının ultrasəslə müayinəsini həyata keçirmək imkan verir. Bu da mürəkkəb bir sistemdir. Dopplerografiya, məsələ, qan dövranının funksiyalarını müayinə etmək üçün əvəzsiz bir üsuldur. Gördüyünüz ultrasəs müayinəsi UZI aparatı deyirik biz ona, rusca elə deyilir. Ultrasəs müayinəsi cihazıdır və gördüyünüz o başlıq vasitəsilə orqan və toxumalara, deyək ki, ultrasəslər göndərilir və deyək ki, lokator ultralokasiya deyək ki, prosesinin nəticəsində geri qayıdan deyək ki, ekolokasiya nəticəsində geri qayıdan şualar həmin başlıq tərəfindən də tutulur və verilir displeyə. Yəni, burada müəyyən. Burada xarici başlıqlar var, daxili orqan və toxumalarda olan zontlar var, o haqdadır. Sonra burada Doppler prinsipi, echo impuls prinsipləri var, kombinə edilmiş üsul var. Doppler prinsipi tez ötüb keçən proseslərin, məsələn, damarda qanın hərəkətini, ürək yığılmaları və s. kinematik xüsusiyyətlərini ifadə edir. Bir də iki kombinə edilmiş xüsusiyyət var. Bunlar da ultrasəsə aiddir və növbəti maqnit rezonans diagnostikasıdır. Bu da nüvə maqnit rezonans diagnostikası. 46-cı ildə Amerika Birləşmiş Ştatlarında işlənib, hazırlanıb. Tomograf orqanizmin istənilən hissəsində detallı şəkildə rentgen cihazı istifadə etmədən yoxlanılmasıdır. Nüvə maqnit rezonans tomografiyası. Bax, gördüyünüz nüvə maqnit rezonans tomografiyasıdır. Gördüyünüz kimi burada təbii ki, cihaz bir qədər fərqlidir və orada xəstənin qanına xüsusi maddələr yerildir və o nüvə maqnit rezonansı vasitəsilə o deyək ki, patologiyanı aşkarlama mümkün olur.
Bir də axırıncı üsul nəhayət mən vaxtımız tamamlanır. Biraz tələsirəm ona görə. Tibbi termoqrafiyadır. Bu xüsusi üsuldur. Termoqrafiya istiliklə görünən deməkdir. Xüsusi termoqraflar. Onlara başqa sözlə teplovizorlar da deyilir. İstiliklə görürəm deməkdir. Ultrabənövşəyi şüaların əks olunmasını fiksasiya edən, qəbul edən cihazlardır bunlar. Bildiyiniz kimi ultrabənövşəyi şüalar çox intensiv bir yayılma sürətinə malikdir və onlar uzaqdan həmin o cihazlar vasitəsilə qəbul edilə bilir və həm də ultrabənövşəyi şüaların toxumalara sirayət etmə xüsusiyyəti var və beləliklə həmin teplovizorlar vasitəsilə, yəni tibbi termoqrafiya vasitəsilə orqan və toxumalarda olan iltihab, temperatur artımlarının iltihab nəticəsində və yaxud digər termo dəyişikliklərin tutulub diagnoz edilməsi nəticəsində biz həmin o patologiyanı orada şəkilini ala bilirik. Alınmış şəkil termoqramma adlanır və istiliyin bədən səthində olan yerləşmələrini təyin edə bilir. İnfraqırmızı termoqrafiya damarların xəstəlikləri zamanı və ətrafların qan damarı pozunluqları zaman geniş istifadə olunur. Niyə? Çünki əgər damarlar mənfəzi daralarsa, orada deyək ki, qanın hərəkəti ləngiyirsə, maniyəsi olarsa qan hərəkətinin bu zaman həmin o toxumalarda təbii ki, temperaturanın aşağı düşməsində, qanın az işləməsi nəticəsində orqan və toxumanın həm də istiliklə, enerji ilə təchizatı az çətinləşir və beləliklə bu patologiya orada meydana çıxır və biz onu həmin o teplovizorlar vasitəsilə görüb təsbit edə bilirik. Bu qədər diqqətinizə görə minnətdaram və xahiş edirəm, deyək ki, xüsusilə tələbələrə. Əgər bir sual yaranarsa, yenə də müraciət edərsiniz gələn dərsimizdə və ya deyək ki, onlayn keçirilən dərslərdə sualları verə bilərsiniz.